Növbəti stansiya gənclik. Dostlar, salam. Gənclik stansiyasında xoş gördük. Bugün biz Azərbaycan təbiətindən danışacağıq. Gənclik stansiyasından təbiətimizə yollanacağıq. Hoş gördük. Hoş gördük. Təbiətdən gələnlər. Danışaq bu günləri təbiətdən, buyur. Harda rahat əyləşə bilərik. Mən özüm də gəzməyi çox sevirəm. Həvəskar olaraq hikinqdən məşğul olan və kampinqlərə gedirəm mütəmadi olaraq. Amma ki, təbiəti gəzmək elə də asan deyil. Orada mən peşəkar olaraq şəkillər çəkməsəm də bunları siz eləyirsiniz. Mən 2011-ci ildən bu yana həvəskar olaraq fotoqrafiya ilə məşğulam və mən özüm İsmailda doğulub başa çatmışam. Çox gözəl yerdir. Yeri gəlmişkən mən onu vurğulayım. Şəmkir də çox gözəl yerdir. İsmailı da çox gözəl yerdir. Mən İsmailı ilə bağlı bir xatirəm var. Demək olar ki, mən elə kənddə, dağda böyüdüyümə görə bu həvəs məndə maraq yarandı. Elə o gündən mənim İsmailda bir motosiklim var. Həvəskar mən sürürəm boşalanda. Onunla gedirdim dağları, kəndləri gəzirdim, maraqlı simalar axtarırdım. Məsələn, gəzə-gəzə demək olar ki, fotoqrafiyamın da o təməli oradan qoyuldu və elə-elə inkişaf elətdirdim. Telefonla yəqin ki, birinci başlamışdı. Birinci təbii ki, ən birinci heç onu saymıram, telefonla əlbəttə ki. İlk olaraq əlinizə nə keçsə tək o kadrı tuta bilərsiniz. Zamanla artıq yavaşca təkmilləşdikcə mənə kamera hədiyyə elədilər və onunla da ilk mən hörümçək çəkdim. Bir hörümçək şəklində demək olar ki, öz həyatıma və karyerama başladım. Və gəzmək də davam edir. Əlbəttə, gəzmək də davam edir. Yəni maksimum çalışıram ki, bir sənətdir. Mən biraz şəhəri çox, şəhər təbii ki, gözəldir, o ayrı məsələ, amma təbiət vurğunu olduğuna görə təbiət sevirəm. Ona görə çalışıram ki, hər zaman zamanım olan kimi təbiətə doğru qaçım. Ümumiyyətlə belə deyim, bizdə turizm sahəsi əsasən bu ekstremal növdə inkişaf eləməyib. Əsasən məsələ harasa turist kimi gedəndə, məsələn, İsmailiyə gələnlər Baskala gedir, Lahaza gedir və s. Amma belə deyim də, insanlar o qaranlıq yerlər var ki, onlar çox gözəldir və onları kəşf eləmək lazımdır. Həmin kəşf olunmayan yerlərə səfər eləmirlər. Məsələn, İsmaildə o qədər yerlər var ki, mən İsmailin demək olar hər yerini gəzmişəm. İsmaildə elə gözəl kəndlər var ki, onları səfər etmək, oradakı o insanların səmimiyyətini görmək, oradakı obrazları çəkmək, hətta bəlkə fotoqrafik tərəfdən yanaşmıram, hətta onlarla görüb söhbət eləmək belə insan üçün böyük bir stimuldur. Təbiətdən danışdım. Bizim scout üzvümüz də var. Scouting ümumiyyətlə belə deyim, Azərbaycanda çoxdandan da fəaliyyət göstərir. 97-ci ildən. Bir neçə veriş əvvəl bu haqda qonaqlarımız olmuşdu. Mən də baxmışam. Scouting ümumiyyətlə belədir ki, mən ümumiyyətlə tövsiyə edirəm ki, hər bir valideyn öz uşaqlarını scoutingə yazdırsın. Nəyə görə? Çünki uşaqlar az yaşından artıq, kiçik yaşından, məsələn, bizdə Maqli scoutlar deyirlər, kiçik yaşından artıq onlar ekstremala öyrəşirlər və plus təbiət səviyyəsini aşılayırlar. Ona görə ən yaxşısı, məsələn, scoutinglə məşğul olmaqdır, onların bəli, ekstremal idman növlərinə marağıdır. Həm bu onun sağlamlığı baxımından ki, idmandır, idman sağlamlıqdır, həm sağlamlığı baxımından, həm də ki, ümumiyyətlə o təbiət sevgisinin aşılanması üçün çox vacib nüanslardan biridir. Ona görə, məsələn, sevinərəm ki, scoutingə maraq daha çox olsun, insanlar kampinqdən daha çox olsun. Amma artıq yavaş yavaş. Bizdə çünki əlbəttə ki, artıq yay düşər, gələr, qış düşər deyil, artıq çoxlu tələbat var scoutingə. Çünki insanlar da artıq bir sinəcədir. Zaman keçdikcə artıq hər şey müasirliyə doğru gedir və insanlar o müasirlikdən artıq bezirlər, yorulurlar. Çünki insan mütəmadi olaraq eyni şeylə təmasda olanda onlardan sıxılırlar. Avtomatik olaraq hər kəsin o daxilində olan, ruhunda olan vətən sevgisi deyə, torpaq sevgisi onları çağırır. Ona görə hər kəs həm bu idman klublarının yaranmasının səbəbi də budur. Artıq insanlar ekstremal idman növlərinə də maraqlanırlar. Bir növ stres. Bəli, bəli. Bu əlavə olaraq bir şey demək istəyirəm bu fotoqrafiya ilə bağlı. Buyur. Mən çox istəyərdim ki, Azərbaycanda bir fotobank yaransın. Məsələn, indi Vahid özü bu problemləri daha yaxşı bilər. İnsanlar, məsələn, hər birimiz istəyir ki, harasa səfər eləyək, harasa. Məsələn, nəyə görə mən öz sənətimdən kənar sənətlə məşğul olmalıyam? Hərçənd ki, məsələn, məni dəstəkləyən bir bank xidməti olsun, nə mənada bank, yəni fotobank olsun və biz çəkdiyimiz maraqlı fotoları, ümumi Azərbaycana aid fotoları həmin yerlərə sataq. Yəni bu təbii ki, hər insan xarici saytlar, xaricilərdə var belə bir saytlar. Xaricilərdə var, xaricilərdə var təbii ki, amma bu hətta o saytlara şəkil verən azərbaycanlılar da var. Mən tanıyıram ki, var elə adam var ki, şəkillər və o sayta yerləşir. Biz məsələ o xarici saytlarda o dənizdə balıq kimiyik. Yəni çox sayılı azdır da yəni bizdə. Ona görə Azərbaycanda bir bank yaransa, fotobank, həmin banka artıq onlar məsələ, məsələn, necə ki, National Geographic məsələn
bir insana brief verir ki, sən get filan mövzuda, filan kontentdə şəkil çək, gətir, mən o şəkili səndən alacağam. Yəni reportajları istənilən bir şey ola bilər. Məsələn, sizə bir ucqar dağının zirvəsində bir mənzərə var, həmin foto lazımdır onlara. Onlar həmin bank kimi onlar özlərini alırlar. Sonra hansısa bir şirkət, hansısa bir qurma lazım olanda, artıq onlar öz bankdan sata bilərlər. Mən çıxıb gedəndən bəri sevdin yandaşımdan xatirələri dəfn etdin bu eşqi sən diridiri unutdun məni məni ağlar qoydu zalim intizar yerlərdə göylərdə edir ahuza. Yəni öz ayaqlarınla gəzmək demək deyil, yəni qatarla da səyahət var, təyyarə ilə də var, avtomobillə də var. Aralarında seçəsi olsam, birinci sizdən fikir alım, sonra mən deyərəm hansını seçərdim. Hansını seçərdim? Mənim üçün ən maraqlı olan qatarlı olar. Qatardır. Qatar həm məsafə olaraq çox uzun çəkir. Amma belə Azərbaycan daxili yox, hansısa bir xarici ölkədə və çox uzaq bir səfər olardı, məsələn 4 günlük, 5 günlük və mən həm gecəsi ilə, həm gündüzü ilə var belə səfərlər görəm. Bizdə. Yəni yeri gəlmişkən, var, yəni getmək olar belə. Yəni ki, məsələn qatar elə bir şeydir ki, pəncərədir. Pəncərədən baxırsınız, bir gün məsələn yaşıl təbiət görürsünüz. Bir də görürsünüz ki, hansısa bir yerə getmiş artıq orada qışdır, orada fərqli bir səsdir. Ona görə yəni onsuz da həyat da belədir, həyat da bir pəncərədir və pəncərədən baxırsınız görürsünüz ki, daima durmadan həm insanlar yenilənir, həm mənzərələr yenilənir, həm də ki təbiət yenilənir. Ona gözlərimizin bir gözümüzə işıq gələn səhnələr görürük biz eynən, oradan. Eynən. Mən də qatarı, yəni etiraf edim ki, mən də ən sevdiyim qatardır. Qatarda düşündüyüm, ağlıma gələn belə deyək, fikirlər heç vaxt fikrimə ağlıma gəlmir başqa bir vaxt. Uşaqlıqdır, fərqi yoxdur. Yəni böyüklərin köhnə şəkillərinə baxıb keçirdiyimiz hisslər o şəklin məhz ağ-qarı olmağı ilə bağlıdır. Bu ilə bağlı bir şey deyil, ümumiyyətlə keçmiş və indiki ilə bağlı. Çəkilən hər bir foto gələcəkdəki keçmişin bələdçisidir. Yəni ona görə indi çəkirik ki, biz indiki zamanımıza çəkirik ki, gələcək zamanda artıq həmin şəkillər daha çox qiymətə minir. Mən bu dediyiniz kimi o məqamı tutmaqla bağlı belə deyək də, bu ilə bağlı bir iki hadisə başıma gəlib. Birin şəhərdədir, şəhərdə yağış, çox sərt yağış yağırdı. Mən çıxdım ki, özüm üçün maraqlı nəsə kadr tutdum. 28-də keçiddən yağış su nətər keçirsə, orada cəmaat keçə bilmirdi. Bir oğlan xanımı qucağına aldı və yolu keçirməyə çalışdı. O şəkili mən vermişəm. O şəkil, bəl-bəl, çəkdilər. O bir kadrdır da, yəni həyatın bir kadrdır. Yəni ki, heç gözləmədiyim an idi, yəni heç fikirləşməzdim ki, elə bir şey ola. O şəkili çəkdim və bütün demək olar ki, sosial şəbəkədə, səhifədə paylaşdı bu şəkili. Bu mənim həyatımın ən trajedik şəkildir. Nəyə görə? Məsələn, sevgi çəkirsən, amma trajediyaya bağlanır. Ona görə ki, mən o şəkil çəkdikdən bir həftə sonra mənə həmin xanım zəng elədi ki, bəs həmin oğlan rəhmətə gedib və bizə onun şəkili lazımdır. Və beləcə mən düşündüm ki, bəlkə də mən sevginin son şəklini çəkdim. Yəni ona görə hər zaman ümumiyyətlə fotoqrafiya elə bir sahədir ki, orada hər an spontan mən şeylər. Biz oldu azdı sən. Yəni mən o hələ də o həmin oğlanın qardaşı ilə yazışıram, tez-tez danışırıq, oturub söhbət edirik. Yəni adam çox təsirlənir. Bəzən bir foto belə hər zaman onsuz da ki, belə fikirləşirik, hər zaman foto o ən ağır zərbələri vuran olub. Məsələn, Hiroşimada Nagasaki-də məsələn atom bombasının izlərini, qalıqlarını fotolarla Kevin Carter-ın o qartal şəkli qartal şəklindən sonra Afrikaya böyük yardımlar olundu. Bəzən bir şəkil belə böyük bir mesaj yönləndirə bilər. Bir dəfə amma o şəkli çəkən zaman böyük bir mübahisələr də olmuşdu ki, yəni o kömək də eləyə bildiyi halda. Bir şey deyim, amma orada, o bəli, sonrakı orada müzakirə. İki cavab var. Birincisi odur ki, həmin situasiyada heç kim olmayıb, yəni heç kim bilmir doğru nədir. Yəni ki, orada yardım olunub mu, olunmayıb. İkincisi ki, bəlkə də bir insanın ölümü. Onsuz da hər gün insan gəlir və insan gedir. Bu təbii bir prosesdir. Amma elə ola bilər ki, bir insanın ölümü minlərlə insanın həyatını xilas edə bilər. Ona görə həmişə biz baxanda dar bir çərçivədən baxırıq, həmin aktual mövzuya baxırıq. Amma onun bir yardım hissəsinə baxılmır ki, ondan sonra Afrikaya yardımlar oldu, Hindinin özündə belə davam edir. Bəli, və o göstərişlərin, o bir şəklin, o həyatdakı bir dilimə görə artıq ona yardım olunur. Ona görə həmişə fərqli tərəfdən baxmaq lazımdır. Bir dəfə də bir kənddən çəkilişdən qayıdırdım, çox yorğun idi. Motosiklə elə saxlayan ərəfədə bir də gördüm, bir yanğın söndürən gedir. Mən bunu soruşacaqdım. Bir yanğın söndürən gedir, yanğın söndürənin ardıca mən də
başladım davam getməyə, davam elədim. Bəli, o getdi hansısa kəndə, baxdım belə belə axsa götürüm, benzinim də artıq az qalmışdı, motosikl elə diyana deyəndəyib. Getdim həmin kəndə çatdım, gördüm yanğındır, üsyandır. Yaxınlaşdım, bir dənə kadr çəkdim orada. Partlayışdır, partlayış anında o situasiyanda çox təsirlənmişdim. Partlayış anında oğlan istəyir ki, elə öz evindəki o qalan şeyləri xilas eləsin. Onun o şəkildə indi o mən izah eləyə bilməyəcəm, çünki orada şəkildə baxanda daha rahat biləcək insanlar. Toz, duman və oğlan o alovun içərisində qalıb, belə bir fotodur və oradan elə çıxan kimi, nəsə çəkdim, çox təsirləndim, çıxan kimi gördüm benzin də qutarıb, hətta oradan yanacaq doldurma məndəqəsində kimi motosiklə əlinlə apardım ki, çeyin çatdım. Belə yəni, həm təsadüfi şəkillər bilmirsiniz ki, yəni ki, fotoqrafiyanın ən böyük üstünlüyü odur ki, başqa bir sənətdə, başqa bir peşədə belə bir şey görə bilməzsiniz. Fotoqrafiyanın ən böyük üstünlüyü odur ki, siz bir saniyədə, bir anda belə dünyaca tanınan biri ola bilərsiniz. Yəni, o aktuallığını qoruyur hər zaman. Elə bir situasiyanın içərisində özünüz heç gözləmədiyiniz zaman tapa bilərsiniz ki, həmin situasiya sizi bəlkə də o fotoqrafiyada zirvəyə yüksəldə bilər. Bir çox fotoqraflara vermişəm bu sualı ki, yəni elə bir kadr olur ki, onu mən çəkməyim və gözündə qalsın dediyimiz bir səhnələr olur. Yəni olur. Olur. Bəzən məsələn olur ki, üzərinizdə telefon olmur. Telefon olmaya bilər və yaxud da ki, telefon ola bilər, kamera olmaya bilər. Elə bir an olur ki, elə bir situasiya olur ki, siz onu fikirləşsiniz ki, axı mən bu gözəlliyi telefonla göstərə bilməyəcəm. Məsələn, ulduzlar da o qədər gözəl görsən ki, siz onu telefonla göstərə bilməyəcəksiniz. Ona görə bəzi olur ki, onu artıq siz gözünüzə və beyninizə həkk edirsiniz. Ən azından insan bir sinətərdir. Foto belə çəkilmə səbəbi odur ki, insan özü-özünü tətmin edir. Yəni, hansısa bir o ruhunu qidalandırır. Ona görə çalışırıq ki, foto kamera olmasa belə, şəkil belə olmasa onu biz öz ürəyimizə yazmış olur, ürəyimizdə çəkmiş olur. Belə baxıram bu məsələyə. Yəni, qızlar bu işdə sosial mediada və ümumiyyətlə, sosial həyatlarında daha aktivdir buna görə ki, yəni foto, insan fotonu nə üçün çəkir? Öz, məsələn, fərdi fotosunu ona görə çəkir ki, öz həyatını insanlara əks elətdirə bilsin. Məsələn, siz məni tanımırsa, mənim haqqımda heç bir fikir formalaşdıra bilmirsiniz. Amma girirsiniz, məsələn, sosial şəbəkədə mənim artıq profilmə baxanda müəyyən bir fikir formalaşır. Ona görə qızlar da o hər günün, hər anını əbədiləşdirməyə çalışırlar ki, məsələn, mən bugün filan yerdə idim, mən bugün filan şey eləyirdim. İstərsəməz, çünki o da ona görədir ki, bizim cəmiyyətdə istərsəməz qadınları müəyyən bir çərçivəyə salırlar. Əvvəl daha çox, indi artıq belə bir şey yoxdur. Həmin çərçivədən artıq xilas olmuşuq və ona görə biz o rahatlıqla özümüzü ifadə edə bilirik fotolarda.